Mədəniyyət və Turizm Nazirliyinin Bölgələrdən Paytaxta adlı yeni layihəsi Bakı sakinlərini, regionların sosial-iqtisadi inkişafı, zəngin mədəniyyəti, adət-ənənələri ilə tanış etməkdə davam edir. Layihə çərçivəsində növbəti tədbir Qəbələyə həsr olunub. Tədbir Bakı Şəhər Mədəniyyət və Turizm İdarəsi və Qəbələ rayon Mədəniyyət və Turizm Şöbəsinin birgə təşkilatçılığı ilə Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrına reallaşıb. Əvvəlcə tədbir iştirakçıları Qəbələ rayonunun sosial-iqtisadi inkişafını, zəngin mədəniyyətini, adət-ənənələrini, mətbəx nümunələrini, dekorativ tətbiqi sənət ustalarının əl işlərini, bölgələrinin turizm imkanlarını əks etdirən sərgilə yaxından tanış olublar. Tədbirdə Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev jurnalistlərə müsahibəsində bildirib ki, mədəniyyət və turizm sahəsinin inkişafı istiqamətində görülən ardıcıl tədbirlər regionlarda da öz müsbət təsirini göstərib. Dövlət başçısı tərəfindən qəbul edilmiş regionların sosial-iqtisadi inkişafına təkan verən dövlət proqramlarının icrası nəticəsində bölgələrdə çoxlu sayda yeni muzey, kitabxana, musiqi məktəbi, mədəniyyət mərkəzləri istifadəyə verilib. Tarixi abidələrin bərpası istiqamətində mühüm işlər görülüb. Bölgələrdən paytaxta proqramı çərçivəsində yəqin ki, ilk öncə düşünürdük ki, ayda bir dəfə, indi məlum olur ki, maraq olduqca böyükdür. Ona görə qərara gəldik ki, ayda iki dəfə, yəni iki həftədən bir hər bir regionun bir təqdimatını keçirdək və gördüyünüz kimi nə qədər böyük əksadə mövcuddur. Deməliyəm ki, ictimai tərəfindən, regionlarda yaşayan bizim mədəniyyət xadimlərinin tərəfindən çox yüksək dəyərləndirdi bu layihə. Çox böyük maraq var və hər bir rayonun özünə məxsusluğu, öz xüsusiyyətlərini, öz istedad nümunələrini burada təqdim etməyə çox böyük yəni maraq var və hamı arzulayır. Ona görə düşünürəm ki, bu layihə yaşayacaq. Çünki Azərbaycanda maşallah regionlar çoxdur, onların müxtəlifliyi də böyükdür və hər regionun özünə məxsusluğu digər bölgələrdən fərqlənməkdədir. Bu gün həqiqətən də paytaxtımızda gözəl bir mədəniyyət bayramıdır, gözəl bir il bayramıdır. Həmiş atalar deyib ki, yaxşı işin yaxşı da nəticələri olur və yaxşı iş həmişə baş ucaldır, insan zınar eləyir. Azərbaycanımızın hər yerində, bütün cürşələrində çox böyük quruculuq işləri gedir, mədəni yüksəliş var. Xalqımız yalnız yaradıcılıq eşqinə yaşayır, sülh, əminamanlıq şəraitində. Hər kəs öz qabiliyyətini indi üruzə verir, istəyir istehsalat sahəsində, istəyir mədəniyyət sahəsində, yaradıcılıq sahəsində və s. Buna görə də bizim paytaxtımızda gedən çox böyük cahançumur, dünya paytaxtlarının deməklər, ən yaxşılarının yaxşısı olmaq üçün burada görülən işlər eyni zamanda öz əks-sədasını bizim bölgələrdə tapır. Tədbirdə Qəbələ rayon icra hakimiyyətinin başçısı Səbuhu Abdullayev son illər rayonda reallaşan layihələrdən, həyata keçirilən işlərdən, bölgənin inkişafı naminə icra edilən əhəmiyyətli proqramlardan söz açıb. Kav mədəniyyətinin geniş təbliğ edilməsi, bölgələrin turizm potensialının nümayiş etdirilməsi və inkişafın sümun edilməsindən ibarət ölkə miqyasında aparılan böyük quruculuq abadlıq işləri, ümumilli liderimiz Heydər Əliyev tərəfindən mənələşdirilmiş inkişaf xəttinin Azərbaycan Respublikası Prezidenti Möhtərəm Cənab İlham Əliyev tərəfindən böyük mənzərə davam etdirilməsinin mümkün nəticəsidir. Sonra rayonun sosial-iqtisadi inkişafından, müasir tərəqqisindən, turizm imkanlarından, zəngin mədəniyyətindən bəhs edən video çarx nümayiş olunub. Ki, gecədə rayonda fəaliyyət göstərən musiqi kollektivlərinin və incəsənət ustalarının çıxışları alqışlarla qarşılanıb. Ceyran Əsgərqızı, Zaur Əmirova, İsa Məmmədov, Səs TV.